Kürdəmirdə ağır yol qəzası baş verib. Ölənlər və xəsarət alanlar var. Hadisə Bakı-Qazax yolunun rayonun Sığırlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, 166 yükdaşıma xidmətinə məxsus Mercedes markalı, iri tutumlu yük maşınının sürücüsü 43 yaşlı Məmmədov Rauf, Kürdəmir istiqamətində hərəkətdə olarkən onunla eyni istiqamətdə hərəkətdə olan Zərdab rayon sakini 42 yaşlı İkram Abbasovun idarə etdiyi Mercedes markalı mini maşını arxadan ona çırpılıb. Öz yolundan hatta 55-60 gəlir. Onlarla vardı yükdaşlar. Bu maşınlar artıq dövlət sonra heç qoymurlar. Alim abi cüzdürə gördüm ki, elə bir şey. Nə bilim, bir partlayış oldu. Ne işi var? Yox, cüzdürə mən onu gördüm gəlişi. Hə. Yalan desəm belə 100-150 arası sürət olardı. Çünki onu mən onu cüzdürə görməyimlə girməyə bir oldu. Ondan sonra orada vurdu mənə. Bura kimi o yükü sürüyüb gətirir. Təsəvvür edərəm. Mən də göz yolunda qarqa sindirağı öz yol. Nəticədə mini maşınında olan sərnişinlər, bir ailənin üç üzvü Zərdab rayon sakinləri 46 yaşlı Qalib Hüseynov, 35 yaşlı Aytəkin Hüseynova, 11 yaşlı Gülər Hüseynova hadisə yerindəcə dünyasını dəyişib. Digər sərnişinlər isə 12 yaşlı Aynur Hüseynova və 6 yaşlı Sabiq Hüseynov isə ağır bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıblar.